Artıq ömrümü sayıram. Kompleksim yaranıb. Uşaq vaxtı 8 yaşım olardı. Qapımıza bir qara çöhrəli, qar paltarlı qadın gəlmişdi. Xanımı içəri buraxdıq. Xanım dedi ki, mən istəyirəm oğlum üçün baxdıram. Axşamazın məlumatına görə bu sözləri müğənni Nadir Qafarzadə Xəzər müqayizinin açıqlamasında deyib. Sənətçi falçının illər əvvəl ona dediklərini bölüşüb. Falçı dedi ki, bu çox istedadlı uşaqdır. Gələcəkdə çox şöhrətli, hörmətli adam olacaq. Siz onunla fəxr edəcəksiniz. Düzdür, anam o günləri görmədi. Demişdi ki, 70 il ömür sürəcək. Mənim beynimdə artıq o söz qalıb ki, mən 70 yaşda dünyamı dəyişəcəm. Çünki anam da, atam da 70 yaşda dünyasını dəyişib. Hərdən gecə soyuq tər gəlir mənə. Ayılıram, deyirəm ki, 47 yaşım var. 23 il ömrüm qalıb. Açıq etiraf edirəm ki, ölümdən qorxuram. Özümə adaptasiya edirəm ki, uşaqları yerbəyer edim. Ev, iş sahibi olsunlar ki, məndən sonra əziyyət çəkməsinlər. Uşaqların nə qədər imkanı olsa da, həmişə qoca ata, anaya ehtiyacları var. Bir dəfə oğlanlarım burada deyildi. Yoldaşım da bir balaca küsmüşdü məndən. Atası gildə idi. Uşaqlar da oradaydı. Mən də Ögey ana filminə baxırdım. Film təsir etdi. Gecə durdum, getdim övladlarımı görməyə. Fikirləşdim ki, ata və ana övladın yanında olmalıdır.